Euzu billahi mineşşeytanirracim. Bismillahirrahmanirrahim. Allah'ın salamı, rahmeti ve bereketi sizin üzerinize olsun. Bugünkü mövzumuz yine Allah'ın Kur'an'da sifətləri barəsindədir. Allah görək bir ayədə də nə deyir? Buyurur ki, təbii ki, bəzilərinin düşündüklərinin xilafınadır bu. Bəzilər deyir ki, biz qiyamət günü Allahı görəcəyik. Yəni gözlər, bu gözlərlə Allahı görəcəyik və Allah Taala öz ayağını cəhənnəmə salacaq və cəhənnəmdə olan möminlər Allahı budundan tanıyacaqlar və onlar orada nicat tapacaqlar tanıdıqları üçün. Yəni bir dənə təsəvvürünüzə gətirin, Allah barəsində nə cür bir iğrənc bir düşüncə var bəzi məzhəblərdə təbii ki. Yəni bu təbii ki, bu Allah barəsində bu məqbul olan bir fikir deyil. Bu barədə Allaha qarşı iftiradır və Allaha qarşı böhtandır. Eyni zamanda Allaha qarşı şirkdir, böyük günahlardandır. Sən necə Allah barəsində ayaq təsəvvür eləyə bilərsən, bud təsəvvür eləyə bilərsən, sən budunu Allahın harada gördün ki, onu orada görəndə tanıyırsan? Öncədən biz bir insanın, məsələn, hər hansı bir xüsusiyyətindən ya hər əlindən tanıyırıqsa fərz eləyək, onu mütləq birinci dəfə gərək görək. Görək ki, sonra bizim yaddaşımızda qalsın ki, hə, onun əli əyri idi, fərz eləyək, hə, əlinin əyriliyindən tanıdım ki, filan kəsdi. Biz indiyə qədər heç vaxt bunu iddia edənlər hətta heç vaxt deyə bilməzlər ki, mən Allahın budunu görmüşəm, ya ayağını görmüşəm, ya nə bilim, gözünü görmüşəm. Hə, mən onu görmədiyim surətdə onun vasitəsilə mən Allahı necə tanıya bilərəm? Allah üçün bud necə təsəvvür eləmək olar? Bud, biz keçən bəhsimizdə də dedik ki, bud, əl, ayaq, bunlar ehtiyaclı varlıqlara verilir. Ehtiyacı olduqları üçün onlara verilir. Allahın ki, buda, ələ, ayağa ehtiyacı yoxdur ki, gəlsin, cəhənnəmə girsin, ayağını salsın cəhənnəmin içinə. Bu necə Allah oldu? Bəs bu Allah cəhənnəmdə olanla başqa yerdə olmadı axı. Allah hər şeyi əhatə eləmədi. Allah hər şeyi əhatə eləmədisə, Allah özünü inkar eləmiş olur. Əgər belə bir şey varsa, onda Allah inkar olunmuş olur. Çünki Allah hər şeyi əhatə eləyibdir. Belə deyil ki, bir yerdə oturubdur bir kreslonun üstündə və başqa yerdə Allah yoxdur. Allahın yerə ehtiyacı yoxdur, Allahın məkana ehtiyacı yoxdur, Allahın kresloya ehtiyacı yoxdur ki, Allah dursun, haradasa otursun və yaxud haradasa dincəlsin, fərz eləyək və oradan diyansın, aləmləri idarə edəsin. Belə bir təsəvvür yoxdur, bu mümkün olan şey deyil. Bu, İslama zidd olan fikirlərdir. İslam bunları qətiyyətlə rədd edir. Bu nədir müsəlmanların zehnlərinə salıblar, Allah kresloda oturacaq, nə bilim, oradan kürsidə oturacaq, kürsüsü onun kreslodur, oturub orada, oradan idarə edir yeryüzünü. Belə Allah olar. Allah kürsüdə oturubsa və başqa yerdə deyil, Allah başqa yerdə deyilsə Allahın nəzarətindən çıxdı ora, Allah hər şeyi əhatə edirsə, və sonra necə kürsüyə yerləşdi? Əgər kürsü də ərşin üstündədirsə, ərşi də mələklər daşıyırsa, belə çıxır ki, mələklər Allahı da daşıyırlar. Görün, nə pis nəticələr, nə cür belə səfeh nəticələr çıxır burdan, səfeh düşüncələr çıxır burdan. Bu nə təfəkkürdür, bu nə düşüncədir? Allah Taala özünün gözlə görünməsini inkar edir. Buyurur, Ən'am surəsinin 103-cü ayəsində. Lə tudrikuhul əbsar və huvə yudrikul əbsar və huvə latiful xabir. Gözlər və onların görmə qabiliyyəti onu dərk etməz. Kimi? Yəni Allahı gözlər dərk etməz. Nə də bizim gözümüz elə bir quruluşda deyil ki, Allah görünsün. Bir varlığın görünməsi üçün mütləq onun üzərinə bir işıq düşməlidir. İşıq düşməlidir, o bir yerdə qərarlaşmalıdır ki, biz də onu görə bilək. Deməli, bir varlığın görünməsi üçün işığa ehtiyacı var və məkana ehtiyacı var. Əgər biz Allahı görsək, onda gərək Allahın işığa ehtiyacı olsun və məkana ehtiyacı olsun. Yəni bu cisimləşməlidir biz bunu görək. Mümkün olan şey deyil cisimləşməsə biz onu görək. Təcəssüm olunmalıdır bu. Haradasa bir qərarlaşmalıdır ki, biz onu görək. Allah da belə şeylərdən pak və münəzzəhdir və Allah heç vaxt belə bu formalarda görünməz. Bəli, qəlb gözü ilə onu görərik, bu başqa bir mövzudur. Amma bu gözlərlə Allahın görünməsi mümkün deyil. Və lakin lən tərani. Allah Qur'an-ı Kerimdə başqa yerdə Həzrət Musaya deyir ki, sən məni heç vaxt görə bilməzsən, heç vaxt, yəni əbədən görə bilməzsən. Lə tudrikuhul əbsar. Allahı gözlər görməz, dərk elməz. İnsanlar gözlərin vasitəsi ilə bilir ki, gözlər dərk etmə vasitələrindən biridir. Gözləri vasitəsi ilə Allah Taalanı heç kəs görə bilməz. Və huvə yudrikul əbsar. Lakin o gözləri görər.
Yəni, hər kəsin gözünü bir görür, bilir kim hara baxır, harama baxır, halala baxır. Bunların hamısından xəbəri var. Və huvə latiful xabir. Allah Teala çox lətifdir. Yəni, hər şeyi xırdalığına qədər bilir. Və hər şeydən də xəbərdardır. Bəziləri deyir ki, Allah Teala yaradıb varlıqları. Amma xırdalıqlarını bilmir. Məsələn, yeryüzündə məsələn, nə qədər torpağın sayı var onu bilmir. Fərz eləyək məsələn. Amma belə ümumi bilir, məlumatı var, amma xırdalıqlarını bilmir. Təbii ki, bu Allah barəsində cəhl nöqsanıdır və Allaha cəhl nisbəti verməkdir, cahillik nisbəti verməkdir ki, bu da nöqsan sifətlərdəndir. Allah Teala bütün nöqsan sifətlərdən pak olduğu üçün Allah Teala mütləq olaraq alimdir, zatən alimdir, hər şeydən xırdalığına qədər, təfərrüatına qədər bilir. Bilməməsi sadəcə mümkün deyil. Bilməsə ondan Allah olmaz. Bununla da bugünkü verilişimiz sona çatdı. Vəssəlamu aleykum və rəhmətullahi və bərəkətuhu.